Salam, sizlər Ağayev Rəhimovdur. Bu gün mən sizə qısa amma vacib bir məsləhət vermək istəyirəm. Dar yol ayırıclarında çalışın, geriyə dönməyin. E, Sualdır ki, niyə? İşıraşındakı dar yol ayırıclarında geriyə döndükdə siz bir dəfəyə geriyə dönə bilməyəcəksiz. Ya səkiyələşəcəksiniz, ya da ki yolun ləhində partlanmış taksilərə və yaxud başqa avtomobillərə ilişəcəksiniz. Və bu zaman siz avtomobili geriə verməli olacaqsınız. Amma axı qaydalar deyir ki, yolaycılarında geriyə hərəkət qadağandır və sizə cərimə yaza bilərlər. Hətta yolaycıların keçilməsi qaydalarının pozulmasına görə 60 manat, 3 bal yaza bilərlər. Bu birinci səbəb. İkinci səbəb odur ki, yolaycılarında geriyə hərəkət etmək çox xətalıdır. Dörd tərəfdən avtomobillər gəlir. Siz dörd tərəfi nəzarətdə saxlamağa çətini çəkəcəksiniz. Bəs nə etməli? Əgər yolaycı darda isə həmin yerdən geriyə dönməyin. İrəli gedin. Mütləq Allah qarşınıza rahat bir yer çıxardacaq. Hansı ki, həmin yerdən geriyə dönməyə qaydalar çərçivəsində olacaq və siz heç bir qaydanı pozmayacaqsınız. Diqqətinizə görə çox sağ olun.